Əziz izləyicilərim, çoxdandır bu layihənin üzərində işləyirəm. Cənubumuzun, Astaramızın ən dərin meşələrindən birindəyəm. Layihənin adı Cinlər Diyarıdır. Köhnə qədimdə ata-babalarımızdan gələn o rəvayət ki, o söhbət ki var, gəlir bizə çatır ki, o vaxtı cin tutublar, nə bilim atın belinə qır səriblər, cini sonra buraxıblar. Əslində heç mən də inanmıram belə şeylərə. Amma araşdırma aparıram. Belə bir söhbət var ki, indi bu ağsaqqalların dediyinə görə o həmin at hələ də yaşayır. O belinə sərilən, qır sərilən at hələ də yaşayır. O at hələ də yaşayır, amma canlı yaşamır. Cin deyilənə görə əsəbləşib ki, yəsi onu aparmasın deyə cinin atdan xoşu gələrmiş. Cin əsəbindən həmin atı ağaca çevrilir. Həmin o atdır ki, ağac tipində indi dayanır meşələrdə, hardasa bir yerdə. Hələ ki axtarıram. Əgər onu tapsam, buradan söz verirəm ki, birlikdə o atı hamımız görəcək. Hər kəs deyir ki, bunu mənim babam eləyib. Biraz inamsızlıq yaranır. Amma araşdırmada belə bir şey ortaya çıxdı ki, bu cini tutan şəxs kimdirsə, 1800-cü illərdə bu hadisə baş verib. Həmin o şəxs 1800-cü illərdə olub. Bu hadisə çox keçmişdən, qədimdən gəlir. İndi həmin adam yəqin özü də həyatda yoxdur. Biz çalışacağıq onun qəbrini də tapaq. Həmin adamın qəbrini də tapacaq. O bəxtəvər kimdir ki, belə cini tapıb, cini görüb. Baxt ulduzun mənim əlimdədir, oğlum. Sən kimsən? Cinlər padşahı Akşad. Cinlər padşahı? Biz sizin təamları oğurlayıb yeyirik. Uğurlayın yiyin də. Nuş olsun. Yaxşı, məndən nə istəyirsən? İstəyirəm məndən cinlər diyarına gedəsən. And olsun iblisə. Səni var dövlətdən qane elərəm. Yəqin bu filmi xatırlayırsınız. Düzdür, belə bir söhbət də var. Cin deyib ki, məndən hər nə istədiniz, qızıl istəmədiniz. Əlbəttə, bu söhbət biraz yanlışlıqdır. Biz araşdırdıq, dəqiqliyi elə olmur. Yəni, cin belə bir şey ifadə verib ki, məndən hər nə istədiniz. İnsan necə uzun ömürlü olmalıdır deyə məndən soruşmadınız. O sirləri məndən gələ öyrənərdiniz. Çünki cinlər özü uzun ömürlü olub. İndi nə bilim, birazdan efirimizdə canlandıracaq da, anonsda da biz göstərmişdik. Deyir, Cinni Cəfər olub, 2850 il yaşayıb. Yəni, bu hadisələr olub, bəlkə indinin özündə də varlar olar. O varlıqlar haradasa durur, onları axtarırıq. Bir sözlə cinlər diyarını axtarırıq. O cinlər diyarı deyilən bir yer var. Çox-çox dərinliklərdədir. Yəni, yaşayış olan yerlərdə deyil. Ora insanoğlu gedib çıxa bilmir. Amma biz çalışacağıq ki, bəzi köməkliklərlə, bəzi dəstəklərlə gedib o yerə çıxaq və orada olan möcüzəli hadisələri, möcüzəli nişanələri sizə buradan göstərək inşallah. Xüsusən də bu layihəyə dəstək olan əziz insanlara, əziz qardaşlara da buradan çox təşəkkür edirəm. Və bu kostyumu da mənim üçün təşkil edən qardaşlara da buradan çox-çox təşəkkür edirəm. Bu kostyum izaxtaran kostyumudur. Yəni, izaxtaran deyirlər Azərbaycanca. Komik film, Türklərin komik filmi. Hocam, ne var? Aslında biz size çok kırgınız. Ne oldu? Niye sakladınız hocam? Neyi sakladım? İzci olduğunuzu değil mi lan? Öyle miymişim? Evet, öğrendik. Küçüklüğünüzden beri izciymişsiniz. Düzdür, o komik janrındadır. Amma biz doğrudan da bir gün ciddi izci olacaq. Və meşələrdə, o dərinliklərdə, xüsusən lirik tərəfdir, bizim hər kəsin tanıdığı Sım kəndidir, məşhur kənddir. Və oranın dərin meşələrinə yəni istiqamət götürürük. Hababam sinifində Şaban demişkən biz izci doğulmuşuq. Biz izci doğmuşuz hocam. Bugünkü efirimiz ilk efirimizdir. Düzdür, kadrlarımız 2 dəqiqə, 3 dəqiqə həcmində olacaq. İzləyiciləri də çox yorma istəməzdik. Hər etapda, hər partiyada o möcüzələrdən sizə göstərə bilək. Qəbirdir bu, nədir görəsən? Oradan çox maraqlıdır.